Mənə görə o Azərbaycanın himnidir. Təkcə ona görə yox ki, himnimizin musiqisini bəstələyib. Həm də o himnə yaraşıq verən dövlətin, müstəqil cümhuriyyətin sütunlarından olub. Zarafat gəlməsin sizə. Əgər müstəqil cümhuriyyət 23 ay yox, 23 il yaşasaydı, biz Üzeyir Hacıbəyovu başqa tərəfdən tanıyacaqdıq. Təkcə musiqi adamı kimi yox, həm də siyasət adamı kimi. Əlində olan imkanlar isə ona həmin dövrdə siyasi yazar kimi parlamağa şərait yaratdı. Üzeyir Hacıbəyov 3 gün qabaq 100 illiyini qeyd etdiyimiz Azərbaycan qəzetinin baş redaktoru kimi tanındı. Filankəs, Behmənkəs, Çoban, Tısbağa imzaları ilə Filankəs, Behmənkəs, Çoban olmadığını sübut etdi. O, xalqını düşündürən, milli məfkurəyə əsaslanan, dövlətçiliyə xidmət edən nə qədər gözəl, sağlam fikirlərin müəllifi idi. O fikirlər ki, bu gündə diqqət cəlb edir. Hətta Cümhuriyyət dövrünün araşdırmacısı Şir Məmməd Hüseynov boyda nəhəngi uşaq kimi sevindirir. Deməli, qardaşı Ceyhuna məktub yazır. Aha, bu oradan çıxarışdır. Bu ondan çıxarışdır. Bəli. İndi yurdə yazır. Yerimiz, yurdumuz, torpağımız, özümüzün. Fikir verdin. Nə yazır? Yerimiz, yurdumuz, torpağımız, torpağımız özümüzün. Bəli. Dalnoxa. Hökumətimiz, cəmaatimiz, özümüzün. Hökumətimiz, cəmaatimiz, özümüzün. Dinimizə, ayin və adətimizə edilən şəmafətdən qurtulduq. Dilimizə, millət və milliyyətimizə vurulan həqarətdən qurtulduq. Qəyyumumuz da özümüz, yiyəmiz də özümüzük. Öz özümüzü yaxşı yaman dolandırırıq, kimsəyə ehtiyacımız yoxdur. Asudəyik, azadıq, tək milinə çalışaq. Yəni, mükəmməlləşməyə, kamilliyə çalışaq. Fikir verdim, bunlar nəyə arxeyn edilər, elan edənlər? Üzeyir Bəlki deyir ki, bu zəif elə bilirdilər ki, Azərbaycan millətini məhv eləmək, bu torpaqları onların əlindən almaq olar. Amma Üzeyir Bəy yazırdı ki, bu zəif zənn edilər millətin. Canında elə bir ruh vardır ki, o ruh o milləti xilas edirdi. Əslində onun bütün şuurlu fəaliyyəti də millətin ruhunun xilasına çalışmaq idi. Bunun üçün adicə bir feletonuna göz gəzdirmək kifayətdir. Stat, parlament sözü fransızca parla sözündən götürülüb, danışmaq deməkdir. Bəzi ölkələrdə ona duma deyirlər, bu da dumat fikirləşmək sözündəndir. Bizdə isə məclis deyirlər. Məclis də iki cürdür. Toy məclisi, yas məclisi. Yas məclisində molla danışır, biz amin deyirik. Toy məclisində tamada danışır, biz əl çalırıq. Sitatın sonu. Qısası, Üzeyir Hacıbəyov dünən olduğu kimi bugün də aktualdır və Azərbaycanın 20-ci əsr tarixinin ən parlaq şəxsiyyətlərindən biridir. Nə yaxşı ki, doğulub, yoxsa mətbuatımız da, publisistikamız da, siyasətimiz də, musiqimiz də miskin görünərdi. Oldum bu yolda mən, öz özümə düşmən, ayrı düşdüm ondan mən, ayrı düşdüm ondan mən, hey, ondan mən, hey, ondan mən, hey, oh. İçində yat, Azərbaycan boyda adam.